أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله اللهم صل على محمد وعلى محمد sallallahu aleyhi ve ala alihi tayyibin at-tahirin ve la'natullah ala a'daihi ecma'in min al-an ila qiyami yawmiddin. Bahsimiz mübarek ve müqaddas ayetül kürsünün tefsiri idi. Bəqara suresinin 255. ayəsi ayetül kürsüdür. Amma ayələr bir-biri ilə rabitəli olduğuna görə, bağlı olduğuna görə biz ayetül kürsünü oxuyanda həmişə 3 ayı oxuyarıq. Bəqara surəsi 255, 256 və 257-ci ayəni oxuyarıq. Bu artıq bizim Ayətül Kürsüdə 21-ci dərsimizdir. Və indiyə qədər keçən 20 dərsdə Bəqara surəsinin 255-ci ayəsini tamamlamışıq və bu 21-ci dərsdə Allahın izni ilə 256-cı ayədə tamamlanacaq. Qalacaq bir ayəmiz 257, inşallah onu gələn bəhsimizdə bəhs eləyərik. Bəqara surəsi 256-cı ayə bu cürdür. Allah Teala buyurur: "Lə ikraha fid-din, qad tabayyana rüşdü minəl-ğay, fəmən yəkfur bit-tağuti və yu'min billahi faqad istamsaka bil-urvətil-vüthqa, lənfisama ləhə vəllahu səmi'un alim." Bu axırıncı bu ayə ilə bağlı axırıncı dərs olduğuna görə mən istəyirəm ki, keçən dərslərdə dediyimizləri qısa da olsa təkrarlayaq. Və qalan bəzi mətləbləri də deyək və bu ayə inşallah bugün tamamlansın. Əvvələn ayənin tərcüməsi belədir ki, Allah Teala buyurur: "Lə ikraha fid-din." Dində məcburiyyət yoxdur. Amma keçən dərslərdə iştirak edənlər gördü, bildilər ki, aydın oldu ki, onlara burada ikrah sözü təkcə məcburiyyət demək deyil. Könül razılığı olmadan məcbur etməyə deyərlər ikrah. Dində könül razılığı olmadan məcburiyyət yoxdur. Belə tərcümə olunsa daha dəqiq olur. Qəd təbəyyənə rüşdü minəl-ğəy. Artıq rüşdlə ğəy bir-birindən ayrılıb. Yəni, niyə dində məcburiyyət yoxdur? Nə üçün dində məcburiyyət ola bilməzdir? Ona görə ki, artıq haqla batıl ayrılıb. Artıq hidayətlə azğınlıq ayrılıb bir-birindən. Fəmən yəkfur bit-tağuti və yu'min billah, hər kəs tağuta küfr eləsə və Allaha iman gətirsə, fəqəd istəmsəkə bil-urvətil vüthqa, o artıq möhkəm ipdən yapışıb, lən fisaməlləha, özdə o ip elə ipdir ki, heç vaxtı qırılmır, heç vaxtı kəsilmir, heç vaxtı aradan getmir, və Allahu səmi'un əlim, Allah eşidən və biləndir. Bu ayənin tərcüməsi. Amma biz bu ayə ilə bağlı neçə mətləbdən danışmışıq keçən dərslərimizdə. Birincisi, la ikraha fid-din. Qısa deyirəm, çünki bunlar hamı keçib, yadımıza salıram keçən dərsləri. La ikraha fid-din dedik, dində məcburiyyət yoxdur. Nəinki dində kimsə məcbur eləyə bilər, Allah onu bizə haram eləyir. Yox, Allah Teala bu ayədə buyurur ki, bizə dində məcburiyyət ola bilməz. Mümkün də olsun. Necə ki, Quranda ayə və yaxud bəzi hədislərimizdə varid olub ki, səhih hədislərimizdə la ruhbaniyyətə fil İslam. İslamda ruhbaniyyət yoxdur. Ruhbaniyyə nə deməkdir? Yəni, tərki dünyalıq. İslamda tərki dünyalıq yoxdur. İndi nə deməkdir bu sözün mənası? Bu hədisin mənası nə deməkdir? Bu mübarək kəlamın mənası nə deməkdir? Yəni, İslamda kimsə tərki dünya ola bilər. İslam deyir ki, mən sənə onu haram eləm, bu bir ehtimal. İkinci ehtimal demək istəyir ki, la ruhbaniyyəti fil İslam, İslamda tərki dünyalıq yoxdur. Yəni, mümkün deyir İslamda tərki dünyalıq olsun. Heç təsəvvür olunmur ki, İslamda tərki dünyalıq olsun. Aydın oldu, fərqi hiss elə bildiniz. Təzdən deyirəm, bu fərqə fikir verin. Bir dəfə ola bilsin ki, birinci ehtimal budur. La ruhbaniyyətə fil İslam deyəndə, yəni İslamda tərki dünyalıq yoxdur. Yəni, ola bilər bir nəf bir müsəlman tərki dünya olsun. Amma dinimiz deyir ki, bu haramdır sənə. Yasaq eləm sənə. Bu bir dənə ehtimal. İkinci ehtimal,
dində tərki dünyalıq yoxdur, İslamda tərki dünyalıq yoxdur. Yəni, təsəvvürü belə mümkündür. Ehtimal belə olunmur. Yəni, nəinki mümkündür, mən sizə haram eləm. Fərqi var axı. Bir dəfə bizim, məsələn, bir nəfər sənə deyir ki, misal üçün, 50-60 kilogram daş qaldırma. Mən sənə haram eləm bunu. Bu sənə mümkündür, qaldıra bilərsən. Amma ziyan olar, zərər olar və s. Bir dəfə isə sənə deyir ki, sən 200 kilogram daş qaldırma. Bu demək deyir ki, bu mümkündür, sən üçün o haram eləyir. Yox, o demək istəyir ki, sənə ümumiyyətlə bu sən üçün mümkündür. Sənin qüdrətindən kənardır. Heç bu təsəvvür oluna bilməz ki, sən 200 kilogram daşı qaldıra bilərsən. Aynı olur fərq. Ona görə, İslamda tərki dünyalıq yoxdur deyəndə Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm mənası budur ki, İslamda tərki dünyalıq təsəvvür belə olunmur. Biri deyir, necə təsəvvür olunmur? Bəs bəziləri tərki dünyalıq eləyiblər müsəlmanlar. Deyir, yaxşı, İslamda evlənmək şiddətli müstəhəbdir, ailə qurmaq şiddətli müstəhəbdir, hə? Hətta insan harama düşəndə olur, vacib, öz-özlüyündə şiddətli müstəhəbdir. Müstəhəb əkiddir, təkidli müstəhəbdir. Amma əgər bir nəfər ailə qurmasa, günaha düşəcək. O zaman vacib olur, vacib olmuyor. Vacib olur. Yaxşı, bəs bu vacibi tərk elədin. Necə tərki dünya ola bilərsən ki, vacibdir? Və yaxud bir nəfər ailə qurandan sonra o ailənin geyimi, yeməyi və məskəni, yəni yaşayış yeri o ailə üçün təmin etməyi Allah vacib eləyib. Sən necə tərki dünya olacaqsan ki, ailəvi tərk eləyəcəksən geyimin, yeməyin və yaşayış yerinə təmin eləmək. Fikir verdiniz, nə demək istəyir? Yəni, nəinki İslamda tərki dünyalıq eləyə bilərsən? Yox, mümkündür. Çünki tərki dünyalıqla İslamın hökmləri bir-birinə uzlaşmır. Bunu demək istəyir La Ruhbaniyədə bil İslam. Qaydırıq bəhsimizə. Bu bir misal idi, izah. Yəni, real bir misal idi. Şəriyyətimizlə bağlı. Real bir misaldır. Qaydırıq ayəmizə. Allah Taala deyəndə ki, la ikrahə fiddin, dində məcburiyyət yoxdur. Nəinki sən kimisə məcbur eləyə bilərsən, Allah sənə deyir ki, yox, mən sənə bunu haram eləm. Xeyr, Allah deyəndə ki, dində məcburiyyət yoxdur, yəni məcburiyyət dində təsəvvür olunmur, ehtimal olunmur. Mümkündür, niyə mümkündür? Keçən dərslərimizdə bunu təfsilatı ilə izah eləmiş. Bu birinci mətləb. İkinci mətləb bu ayə ilə bağlı. Qeyd elədik ki, burada ruşd ilə qey kəlməsi çox mühümdür və alimlər də müxtəlifdirlər. Yəni, nədir mənası qəd təbəyyənə ruşdu minəl qey? Artıq ruşd qeydən ayrılıb. Nə deməkdir ruşd qeydən ayrılıb? Çünki bunun tərcümələrdə yazırlar ki, hidayət azğınlıqdan ayrılıb. Hidayət azğınlıq, yəni sanki ruşd hidayət deməkdir, doğru yola yönəltmə deməkdir, sanki qey sözü də zəlalət və azğınlıq deməkdir. Və bu barədə alimlər müxtəlif söz deyiblər. Amma mən elə biləm ki, ən gözəli, ən doğrusu Əllamə Təbətəbayının mizandadır ki, hidayətlə rüşdün fərqindir, qeylə zəlalətün fərqindir. Deyir, zəlalət odur ki, nisyanu təriq, yolu unutmağa zəlalət deyərlər, azğınlıq deyərlər. Məsələn, Allah bizə sıratəl müstəqim təyin edib, doğru yol. Ehdinə sıratəl müstəqim, ilahi bizi doğru yola hidayət elə. İndi bir insan həmən doğru yolu unudur, yaddan çıxardır. Hə, üzr istəyirəm, qoy bunu da deyim, sonra qayıdayım bura. Bu həmən sıratəl müstəqim bizi hara çatdırır? Allaha çatdırır. O həmən sıratəl müstəqim ki, Allahdan onun hidayətini istəyirik, o bizi hara çatdırır? Allaha çatdırır. Hə? Yaxşı. Bir, deməli, hədəf Allahdır, amma o hədəfə gedən yol Sıratəl müstəqim. O hədəfə gedən yol, çünki yol hədəf demək deyir axı. Yol bizi hədəfə çatdırır. Yol bizi qayəmizə çatdırır, məqsədimizə çatdırır. Yaxşı. Deməli, var yol, sıratəl müstəqim var, hədəfimiz o liqaullahdır. Allaha yetişmək, Allaha yaxınlaşmaq. Bir insan ola bilsin, bilir Allaha çatmaq lazımdır. Amma sıratəl müstəqimi yaddan çıxardı. Sıratul müstəqimdə deyil. Ona nə deyir? Ona deyir azğın. O azğındır. O zəlalətdədir. Amma bir insan həm yolu yaddan çıxardıb, həm hədəfi. Nə yolu bilir sıratul müstəqimi,
nə də hədəfi bilir ki, mən Allaha çatmalıyam. Elə bilir gəlmişəm ev tikmək üçün, elə bilir gəlmişəm vəzifə üçün, elə bilir gəlmişəm şan-şöhrət üçün, elə bilir yaranmışam dünyəvi məqam üçün, elə bilir, elə bilir, elə bilir. Hədəfi ümumiyyətlə bilmir ki, mən hara, ya, aydın olur fərq. Demək, o insan ki, yolu unudub, yolu bilmir, o azğındır. O insan ki, yolu da bilmir və hədəfi də bilmir, o qeydir, o qavidir. Ərəbcə ona deyirlər qavi. Rüşd əksinə, hidayət olunan yolu bilir, sırat-ı müstəqimi bilir və həmən yoldadır, olur sırat-ı. Amma o yol ki, səni hədəfə çatdırır, ona deyir, rüşd. Ona deyir rüşd. Ona görə Allah Teala buyurur ki, dində məcburiyyət yoxdur. Nə üçün? Çünki rüşd qeydən ayrılıb artıq. Çünki Allah bizə həm hədəfi başa salıb, həm bizə yolu başa salıb. Həm hədəfi bizə tanıtdırıb Allah, həm bizə yox. Hədəfi harda tanıtdırdı? Bundan qabaqki ayədə, Ayətül Kürsi 200, Bəqara surəsi 255-də. Allahu la ilaha illa huvel hayyul qayyum. Allah ondan başqa məbud yoxdur. Hayyun qayyum. Allah haydı və qayyumdur. La ta'xuzuhu sinatun və la naum. Allahı nə mürgüləmək tutar, nə yuxu tutar. Lahu ma fi səmavati və ma fil ard. Yerdə və göylərdə nə varsa Allaha məxsusdur. Mən zəllədi və s. bunun təfsilatı ilə izah eləmişik keçən bəhslərimizdə. Yaxşı və qeyd eləmişdir, yadınıza gəlirsə, demişdir ki, ayətəl kürsi Quranda yeganə ayədir ki, yalnız və yalnız Allahdan danışılır. Özdə külliyyatı ilə, bütün sifətləri ilə, zati sifətləri ilə, feili sifətləri ilə, subuti sifətləri ilə, səlbi sifətləri ilə, daha bunlar əqaid bəhsidir, kəlam elminin bəhsidir və bizim bəhsimiz kəlam olmadığına görə, kəlam elmi olmadığına görə mən eləyə bilmirəm ki, bütün bunların hamısını siz üçün izah eləyim. İnşallah müraciət edin kəlam kitablarına və yaxud dərsdən sonra istəsən soruşun. Deməli, Allahda olan sifət, zati sifət, feili sifət, subuti sifət və olmayan səlbi sifətlərin hamısı Quranda bir ayədə cəm olub. O ayə də Ayətül Kürsüdür. Digər ayələrdə də var. Qardaşlarım, diqqət edin buna. Digər ayələrdə də Allah Teala danışır. Məsələn, Qul huvallahu əhəd. Allahus İxlas surəsi sırf Allah özündən danışır. İxlas surəsində, Tohid surəsi, Quranda ki, namazda ki oxuyursunuz. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Allahus Samad ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kuffən əhəd. Bismillahirrahmanirrahimdən sonra de, ya Rasulallah, Allah təkdir, Allah əbədidir, ehtiyatsızdır, doğmayıb, doğulmayıb və ondan başqa ona tay, bərabər, misil, oxşar, bənzər yoxdur. Yaxşı, burada Allah ancaq nədən danışdı? Sırf özündən, sırf Allah özündən danışdı, öz sifətlərindən danışdı. Amma İxlas surəsi kamildir, yəni bütün zati, feili, subuti və səlbi sifətləri cəm eləyir, yoxsa Ayətül Kürsi? Ayətül Kürsi daha çox cəm eləyir. Ayətül Kürsi. Düzdür, İxlas surəsində də var zati sifət, İxlas surəsində də var feili sifət, İxlas surəsində də var səlbi sifət, subuti sifət. Amma Ayətül Kürsi, İxlas surəsi neçə ayədir? İxlas surəsi 4 ayədir, Bismillahı da sayısı 5 ayədir. Amma Ayətül Kürsi isə bir ayədir. 255 bir ayədir. Bir ayədə Allah bütün sifətlərin cəmləyib. Və yaxud hədid surəsinin əvvəlində də Allah Teala yalnız öz sifətlərini sayır. Huvə zahir vəl batunu, huvə əvvəlu vəl axiru vəl zahiru vəl batunu. Allah əvvəl zahirdir, batindir, əvvəldir, axirdir və siz harada olursunuzsa olun, Allah sizinlədir. Və danışı hədid surəsinin ilk 5 ayəsi. 1, 2, 3, 4, 5. Orada da 5 ayədə danışır. Ancaq burada isə bir ayədə danışır. Yaxşı. Elə ki, Allah Teala bizə 255-ci ayədə, Bəqara 255-də özün bizə tanıtdırandan sonra, hədəfi bizə tanıtdırandan sonra və o hədəfə gedən yolu bizə tanıtdırdığına görə, ona görə bu ayədə 256-da buyurur ki, dində məcburiyyət yoxdur. Nə üçün? Ona görə ki, artıq yol da sizə bəllidir, hədəf də sizə bəllidir. Sirat-əl müstəqimdə bəllidir. Necə ki, digər ayədə İnsan surəsində Allah Teala buyurur: "İnna hədaynahu səbil, imma şakirən və imma
Kefura biz yolu gösterdik, biz yolu insana, insanı yola hidayet ettik. Ne demeydi yola hidayet ettik? Yani yolu gösterdi ona, imma şakiren ve imma kafura. İsteyen insan şükreden olar, isteyen küfreden olar. Yani yol bellidir, daha da mecburiyet. Ona göre deyir ki, dinde mecburiyet yoktur. Kattabe yine rüştü minel, gay artık rüşt, gaydan ayrılır. Yaxşı. Devamında Allah Teala buyurur, femen yekfur bit tağut. Yaxşı. Femen yekfur bit tağutu kesmemişten qabaq. Dördüncü məsələ, üçüncü məsələ ki, bu ayə ilə bağlı keçən bəhslərimizdə demişik, qeyd elədik ki, bu ayənin Bəqara surəsi 256-cı ayənin mötəzilənin ixtiyar əqidəsi ilə heç bir əlaqəsi yoxdur. Çünki bəzi mötəzilə çalışıblar ki, bu ayədən məsələn Carullah Zəməxşəri Kəşşaf təfsirində çalışır ki, bu ayədən istifadə edib desin ki, insan ixtiyar, tam ixtiyar sahibidir. Çünki bilirsiniz, mötəzilərin əqidəsi nədir? Keçən bəhsimizdə demişəm, mötəzilə deyir ki, insan əməllərində tam ixtiyar sahibidir. Allah insanı yaradıb, bir də qiyamətdə bizlə görüşəcək. Nə istəyirsən, insan özü eləyir. Bu düz əqidədir, yoxsa yanlış əqidədir? Yanlış əqidədir. Çünki bunun müqabilində, tam bundan 180 dərəcə qarşısında əşairələr var. Əşairə nə deyir? Əhl-i sünnə əşairə nə deyir? Deyir ki, insan tam məcburdur. Allah yaradır onun feyli. İnsanın özündə ixtiyar yox. Amma mötəzilə nə deyir? İnsan tam ixtiyar sahibidir. Əhl-i beyt məktəbi nə deyir? Deyir ki, la cəbrə və la tofiz, nə tam məcburuy, nə tam ixtiyar sahibiyyük. Əmrun beynə, əmrin, iki əmrun arası, iki əmrun. Yəni, həm cəbr, həm tofiz. Yəni, Allah bizə bəzi işlərdə ixtiyar verir, bəzi işlərdə bəli, Allahın izni ilə. Nə baş verirsə bu aləmdə? Allahın izni ilə. Biz bura gəlmişik Allahın izni ilə. Danışırıq Allahın izni ilə. Nama ibadət edirik Allahın izni ilə və s. Ona görə bəziləri istifadə edib bu ayədə mötəzilə. La ikrah fiddin, dində məcburiyyət yoxdur. Yəni, insan ixtiyar sahibidir. Deyirik, xey qarib, bundan onun heç bir əlaqəsi yoxdur. Bunda təfsilatı ilə keçən bəhslərimizdə izah eləmişik. Yaxşı. Dördüncü məsələ. Qeyd elədik keçən bəhslərimizdə ki, bəziləri deyiblər ki, bu ayə mənsuxdur. Nə deməkdir mənsuxdur? Yəni, bu ki deyir, dində məcburiyyət yoxdur. Amma Qurandakı ayələr var ki, cihad ayələri var. Deyir, cihad ayələri gəlib bu ayəni nəsx edib. Hətta bizim Əhl-i Beyt məktəbindən bəzi alimlər, təfsirçilər bunu deyiblər ki, bu ayə nəsx olub. Çünki dində məcburiyyət yoxdur ayəsi ilə cihad ayəsi düz gəlmir. Biz nə qeyd elədik keçən dərsimizdə? Keçən dərslərimizdə dedik ki, bu ayə nəsx olmayıb. Çünki bu ayə ilə cihad ayələrinin heç bir ziddiyyəti yoxdur. Cihad ayəsi bizə demir ki, Qur'an-ı Kerim, sən cihad elə insanları zorla dinə gətir. Var belə ayəmiz bizim? Var belə İslami təlimatımız bizim? Quran ayələri bizə deyir ki, cihad eləyin, nə üçün? Fitnəni aradan aparmaqdan ötürü. Fitnəni aradan qaldırmaqdan ötürü. Nəinki zorla insanlara din öyrətməkdən ötürü. Yenə də deyirəm, keçən dərslərdə demişəm, bəzi xəlifələr ki, bunu eləyib, onu İslamın ayağına yazmaq lazımdır. Təəssüflər olsun ki, bugünləri dünya onu yazır İslamın ayağına. Filan xəlifənin zamanında filan ölkə fəth olundu, Kim İslam'a geldi, geldi, kim gelmedi, zorla ya öldürüldü, ya kul bazarında satıldı. Kardeş, bu İslam'ın hükmüdür. Bunu demişik, yine de deyirik ve deyicilik de. Bu İslam'ın hükmüdür, bu Kur'an'ın hükmüdür. Bu, bəzi xəlifə və yaxud bəzi müsəlmanların əməlidir. Onlar özləri buna cavab etdi. Onların əməlini İslam'ın ayağına yazmaq olmaz. Ona görə cihad ayəsi ilə bu ayənin heç bir ziddiyyəti yoxdur. Yaxşı. Keçən bəhslərimizdə qeyd elədik ki, bu ayə ilə bəziləri elə güman eləyib ki, la ikraha fiddin, dində məcburiyyət yoxdur ilə əmr bə mərufun arasında ziddiyyət var. Həd arasında ziddiyyət var. İslamda həd var, yoxsa həd yoxdur. Həd nə deməkdir? Bəzi cinayətlər üçün cəza. Əmr bə məruf var. Əmr bə mərufun da üç mərtəbəsi var. Birinci, ən zəif mərtəbəsi qəlblə. Qalb ürəklə əmr bə məruf. Nə deməkdir ürəklə əmr bə məruf?
Yani bir adam pis iş görende ondan incirsen, küsürsen, ondan bildirirsen ki bu iş yaxşı işdir. İkinci mertəbəsi gəlir sözlə, üçüncü mertəbəsi gəlir əlnə. Yaxşı. Biri deyir ki, sən bir yandan deyirsən ki, dində məcburiyyət yoxdur. Bir tərəfdən deyirsən ki, əmr bi məruf. Əlnə əmr bi məruf var. Onu necə başa düşək? Bu ziddiyyətdir. Sanki ziddiyyətdir. Biz keçən dərslərimizdə bunu da qeyd elədik ki, La ikraha fiddin ayəsi ilə əmr bi mərufun üçüncü mərtəbəsinin heç bir ziddiyyəti yoxdur. Nə üçün ziddiyyəti yoxdur? Çünki Allah əmr bi mərufi hədləri, yəni cinayət üçün cəzaları ona görə qoymayıb ki, insanlar zorla dinə gəlsin. Ona görə qoyub ki, fəsad aradan qalxsın. Fəsadı yığışdırmaqdan ötürüdür. Nəinki insanları zorla dinə gətirməkdən ötürüdür. Aydın oldu qardaşlarım, əzizlərim. Bunu da keçən bəhsimizdə geniş izah eləmişik. Altıncı məsələ, ayədə olan fəmən yəkfur bit tağut. Hər kəs tağuta küfr eləsə və Allaha iman gətirsə, o möhkəm ipdən yapışıb. Fikir ver. Hər kəs tağuta küfr eləsə və Allah. Tağut nədir? Bunu da qeyd eləmişik keçən bəhslərimizdə. Dedi ki, tağut... Ki, bəzi düzdə hədislərdə mistaqları gəlib, yəni misalları gəlib, tətbiqatı. Şeytan, iblis, tağutdur. Bəzilərində gəlib seyirkarlar, tağutdur. Bəzisində gəlib cadugarlar, tağutdur. Bəzisində gəlib... Amma biz dedik, tağut ümumi mənada. Tağut o işə, o məsələyə, o əşyaya, o varlığa, nə deyirsən denə... O varlığa deyilir ki, Allah onun ardınca getməyə izin verməyib, sən onun ardınca gedirsən. Aydın oldu, tağut nədir? Təkrar eləm. Təkrar eləm. Allah Taala bizə əmr elir Quranda Allaha itaat edin. Deməli, Allaha itaat eləmək bizə fərzdür, vacibdir. Allah buyurur ki, Rəsuluna itaat edin, Peyğəmbərə itaat edin. Allah bizə buyurur, sizdən olan əmr sahiblərinə itaat edin. Yaxşı, bunlardan başqa, Allah itaətinə izin vermir. Biz onun ardınca getsük, o tağutdur. İstər bu iblis olsun, şeytan olsun, istər cin olsun, istər adam olsun, fərq eləmə. İstər sehirkar olsun, istər... Sehirkar olmasın, istər cadugar olsun, əleykəsalam istər olmasın. Fərq eləmək. Yəni, yenə mən deyirəm bu sözü. Bəlkə də indiyə qədər bu bizim təfsirdə 52-ci dərsimizdir. Bu 52-ci dərsdə bəlkə mən 52 dəfə bunu təkrarlamışam. Yenə də təkrarlayıram. Təfsirlə tətbiqi gərək ayırasan. Təfsir ayrı bir şeydir, tətbiq ayrı bir şeydir. Bunları gərək ayırasan bir-birindən. Təfsir o deməkdir ki, sözün, cümlənin mənasını izah eləmək. Tətbiq isə həmən mənanın xaricdə misallarını tətbiq eləmək. Bir dənə sadə misal deyim sizə. Mən sizə deyirəm ki, hər kəs el məhli olsa ona hörmət edin. Məsələ, misaldır bu. Hər kəs el məhli olsa ona hörmət edin. Yaxşı. Bu cümlənin mənası nədir? Yəni, əgər bir vücud, bir varlıq, bir məxluq qarşımızda olsa, o elmi olsa, o elmli olsa, o zaman ona ehtiram eləmək, hə, deməli, bizə lazımdır. Yaxşı. Sonra gəlir, bu sözü indi tətbiq eləyək. Bir nəfər içəri daxil olur. Elmi var, deyirik ki, onu əzizləmək vacibdir. İkinci daxil olur. Elmi var, əzizləyirik. Üçüncü, dördüncü, milyon nəfər də olsa alim, onu əzizləyəcək. Fikir verdiniz. Deməli, sözün mənası ayrı bir şeydir, izahı ayrı bir şeydir, onun xaricdə misallara tətbiq eləmək ayrı bir şeydir. Allah Quranda deyəndə ki, tağut nəinki təkcə iblisi, şeytanı, cinləri və yaxud bəzi insanlar ki, iblisin davamçılardır, onları qəst edir. Xeyr, Allah Taala deyir ki, tağut, tağutun mənası Allah ona itaət etməyə razıdır. Allah izin vermir bizə ki, bizi yaradan Allahdır, xaliqimiz, Rəbbimiz odur, odur vəliyi əmrimiz, odur bizim ixtiyar sahibimiz, Allahımız, Rəbbimiz, xaliqimiz izin vermir filanın ardınca gedəsən, sən onun ardınca gedsin artıq nədir? Tağutdur.
İndi tağutun misalları, hə, tağutun misalları bəli, şeytan, iblis və s. dedilərim ki. Aydın oldu qardaşlarım, əzlərim. Hə. Ona görə Allah deyir ki, hər kəs tağuta küfr eləsə. Nə deməkdir tağuta küfr eləmək? Türklər deyirlər ki, küfr eləmək, yəni söyüş söyməyə deyirlər küfr eləmək. Əstəğfirullah, Quran deyir ki, tağuta küfr eləyir, yəni söyüş söyündür. Yox, türk dilində deyir ki, Quran. Quran ərəb dilindədir. Küfr eləmək o deməkdir ki, burada mənası, yəni tağuta, tağutun əsasında, ərəbcə qəşəng yollu cümlə, la yətərət, la yurəttib əleyhil əsər. Azərbaycan dilində, doğma dilimizdə, Allah tağutun, insan tağutun hükmü əsasında heç bir addım atmır, heç bir iz qoymur. Budur, budur küfr eləmək mənası. Budur küfr eləmək mənası. Yəni, tağut əmr eləyir, mən itaat eləmir. Mən itaat eləmir. Çünki Allahım mənə haram eləyib. Axşı, Allah harada deyib? Quran ayəsini deyim sənə. Nisa surəsi 60-cı ayə. Yuridunə ən yətəhakəmu ilə tağut. Allah deyir, istəyirlər ki, tağuta hakim kimi müraciət eləsinlər. Yətəhakəmu, yəni hakim kimi müraciət eləmək. Məsələn, bir nəfərə, biz iki nəfərin arasında problem düşüb, gedirik, bir nəfərə müraciət edirik ki, sən bizim aramızda hökm elə, sən bizim aramızda hökm oxu gedən. Allah deyir, yuridunə, istəyirlər, ən yətəhakəmu ilə tağut, tağutu hakim eləsinlər aralarında, və qəd umiru ən yəkfuru bi, ancaq onlara əmr olunub ki, ona küfr eləməli idilər. Nə dəqiq ayət, nə dəqiq Allah əmr eləyib ki, bizə ona küfr eləyək, sən isə ona əksinə nə elədin? Hakim elədin, öz aranda hökum üçün müraciət elədin ona. İndi ona görə, əzizlərim, Nisa surəsi 60-cı ayəyə görə, əgər biz hər kəsə bir hökum üçün müraciət eləyəndə, müraciət eləməmişdən qabaq, nəyə baxmalıyıq? Allah buna hökum vermək ixtiyarı verib, yoxsa verməyib. Fikir verirsiniz nə qədər mühümdür əqidə? Fikir verirsiniz nə qədər mühümdür əqidə, İslam əqidəsi? Ona görə, nəinki elə mənim mənfəətim mənə yetişsin deyə kimə gəldi müraciət eləyə bilərəm? Hə, tək mənfə, indiki müsəlmanlar belədir, belədir. İndiki müsəlmanlar belədir. Zalim olsun, kafir olsun, müşrik olsun, münafiq olsun, iblis olsun, şeytan olsun, fərq eləmək. Tək mənim istədiyim mənə çatsın, müraciət eləyəcəm ona. Hələ rüşvət də verəcəm ki, tək mənə yetişsin nəsə. Amma Allah nə deyir? Allah deyir ki, yuridunə ən yətəhakəmu ilə tağut. Nisa surəsi 60-cı ayə. Məqsədim var, həmən ayədə, amma məqsədim var mənim. Nisa surəsi, ona görə Quranda bunu sizə göstərim mən, Nisa surəsi 60-cı ayə. Hə, ələm tərə ayənin əvvəli var. Ələm tərə iləl-ləzinə yəz'umunə ənəhum amənu bima unzilə iləykə və ma unzilə min qəblik yurid. Fikir ver. Ələm tərə. Allah deyir, görmədim mi, ya Rasuləllah? Kimi görmədim? İləl-ləzinə yəz'umunə ənəhum amənu bima unzilə iləykə. O kəsləri ki, iddia eləyirlər sənə nazil olanına iman gətiriblər. Fikir ver. Ya Rasuləllah, görmədin o kəsləri ki, iddia eləyirlər sənə nazil olanına iman gətiriblər. İddia, iddia. Sən Peyğəmbərə nə nazil olub? Quran. İddia eləyirlər ki, onlar Qurana iman gətiriblər və mənzilə min qəblik və səndən qabaq nazil olanlara. İman gəlir, onlar iddia elirlər, min qəblik yuridunə ən yətəhakəmu, istəyirlər ki, tağutu hakim eləsinlər. Deməli, tağutu hakim qərar verən iddia elib iman gətirib, yoxsa həqiqətən iman gətirib? İman əhlidir, yoxsa iman əhlidir? Nə qədər mühümdür bu? Yad da sağlı, Nisa surəsi 60-cı ayə. Nisa surəsi neçəncə ayə? Görmədim mi ki, ya Rəsulallah,
o kəslər ki, iddia eləyirlər sənə və səndən qabaq nazil olunana iman gətiriblər, istəyirlər ki, tağutu hakim qərar versinlər və qəd umiru ən yəkfuru bi, halbuki onlara əmr olunub ki, ona küfr etsinlər və yuridu şeytanu, davamına bax, və yuridu şeytanu, şeytan istəyir ki, ən yudilləhum zəlaləm bəida, şeytan istəyir ki, onları uzaq bir azğınlığa aparsın. Uzaq azğınlıq nə deməkdir? Azğınlığın da yaxını uzaq ola. Deyir, yox, burada mənası odur ki, ayənin uzaq yaxınlıq. Çünki bəzən insan azğın olanda ümid var ki, qayıtsın, hidayət tapsın. Amma bəzən elə azğınlığa düşür ki, daha hidayət qapıları bağlanıb. O deməkdir, zalala, bəida, uzaq azğınlıq. Aydın oldu, qardaşlarım? Yaxşı. Deməli, ayədə Allah Teala buyuranda ki, 256-da, Bəqara surəsi 256-da, Fəmən yəkfur bi tağut, hər kəs tağuta küfr eləsə, bildiyiz ay nə deməkdir tağuta küfr eləmək? Tağuta küfr eləmək odur ki, daha artıq onun ardınca getməyəcəksən, üzr istəyirəm, təsbini çeyilin ki, fikrimi dağıdır mən. Yaxşı. Və yu'min billah və Allaha iman gətirsə. Baxın, əzizlərim, burada bəziləri bu ayəni elə başa düşüb ki, Allah Teala burada deyir ki, əvvəl deyir ki, sən əvvəl tağuta küfr eləməlisən, sonra iman gətirməlisən. Biz qeyd elədik ki, keçən dərslərimizdə xeyr, bu cürdür. Bu cürdür mənası. Nədir? Bunun da şirin bir mənası var. Çünki bəzi ayələrdə Allah Teala elə tağuta küfr deməyib. Elə hər kəs Allaha iman gətirsə, birbaşa deyib ki, o möhkəm ifdən yapışır. Hansı ayədə? Oxuyum siz üçün ayəni, baxın. Loğman surəsi 22-ci ayə. Loğman surəsi 22-ci ayə. Və mən yuslim vəchəhu ilallah. Hər kəs üzün Allaha təslim eləsə. Nə deməkdir üzün Allaha təslim eləsə? Yəni, Allaha yönəlsə, Allaha iman gətirsə. Fəhu və muhsunun. O mühsündür. O yaxşı iş görəndir. O gözəl əməl sahibidir. Fəqəd istəmsəkə bil urvatil vusqa. Artıq o möhkəm ipdən yapışır. Eyni həmən bu cümlə artıq möhkəm ipdən yapışıb. Var Bəqara surəsi 256-da yoxsa yox? Var, eyni cümlə var. Amma burada deyir ki, hər kəs tağuta küfr eləsə və Allaha iman gətirsə artıq möhkəm ipdən yapışıb. Ancaq Luğman surəsi 22-də nə deyir? Hər kəs Allaha üzün təslim etsə artıq möhkəm ipdən yapışıb. Yaxşı. Nə fərqi var? Deyir, fərqi budur ki, Bəqara surəsi 256-cı ayədə Allah Teala Allaha iman gətirməkdən qabağa ki salıb hər kəs tağuta küfr eləsə, niyə görə qabağa salıb onu? Deyir, ona görə ki, çünki bəzi ayələrdə tağut sonra gəlib. O hansı ayədir? Qoy onu da deyim sənə. Qoy onu da deyim sənə. Nəhl surəsi 36-cı ayə. Nəhl surəsi 36-cı ayə. وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا Allah deyir ki, biz hər ümmətə Peyğəmbər göndərdik. Niyə göndərdik Peyğəmbəri? Peyğəmbər gəlişinin fəlsəfəsi. اَنِعْبُدُ اللّٰهَ وَاشْتَنِبُ تَغُودُ Allaha ibadət etsinlər, Allaha ibadət etsinlər və tağuddan çəkinsinlər. Burada hansı qabağa gəldi? Tağuddan çəkinmək yoxsa Allaha ibadət? Burada Allaha ibadət qabaq gəldi. Fikir ver. Burada Allah dedi ki, mən hər ümmətə Peyğəmbər göndərmişəm ki, o ümmət Allaha ibadət eləsin və tağutdan çəkilsin. Bəqara surəsi 256-da dedi ki, hər kəs tağuta küfr eləsə, qabağa saldı. Tağuta küfr eləsə və Allaha iman gətirsə, möhkəm ipdən yapışıb. Loğman surəsi 22-də nədir Allah? Dedi, hər kəs Allaha üzün yönətsə, demədi, tağutdan çəkinmək, tağuta küfr eləmək. Dedi, hər kəs üzün Allaha tərəf tutsa, Allaha təslim olsa, o möhkəm ipdən yapışır. Necə başa düşək? Diqqət edin, əzizlərim. Bəqara surəsi, təfsirçilər deyirlər ki, Bəqara surəsi 256-da Allah Teala tağuta küfr eləməyi, Allaha iman gətirməkdən qabaq ona görə salıb ki, Allaha iman gətirmək hər bir insanın fitrətindədir. Amma niyə bəzən insan Allaha iman gətirmir? Çünki həmən fitrətinin üstün toz basır. Niyə fitrətinin üstün toz basır? Tağutun hökmünə görə. Ona görə sanki tağuta əvvəl küfr eləmək, insan öz qəlbinin, fitrətinin üstündən o tozu təmizləsə,
kənar təsirləri təmizləsə, o zaman Allah'a, onun fitrəti üzə çıxacaq, Allah'a iman gətirəcək. Aydın olur qardaşlar, əzizlər. Bu məsələ barəsində də elhamdülillah kifayət qədər danışdıq və üstə gəlinsin bu günləri yeni bir şey deyim sizə ki, Həd surəsi 31-ci ayədə Allah'a şərik qoşmağın, yəni tam bunun əksi. Necə ki bu ayədə buyurur ki, hər kəs Allah'a iman gətirsə möhkəm ipdən yapışıb, hə? Həd surəsi 31-ci ayədə Allah Teala Allah'a şərik qoşanın barəsində çox şirin bir ayə. Yəni onun aqibəti nə olar? Allah'a iman gətirən möhkəm ipdən yapışıb. İnşallah nicat tapar. Amma Allah'a şərik qoşan, iman gətirməyən nədir? Onu nə gözləyir? Onun aqibəti nədir? Həcd 31-də bunu Allah Teala buyurur. Buyurur və mən amma bir məsəllə Allah məsəl çəkir. Və mən yüşrik billahi fəkəənnəmə xərrə minəssəvə. Hər kəs Allah'a şərik qoşsa, diqqətlə qulaq asın. Hər kəs Allah'a şərik qoşsa, fəkəənnəmə xərrə minəssəvə. Sanki ona bənziyir ki, məsəl çəkir Allah. Sanki ona bənziyir ki, səmadan düşür. Səmadan düşür. Xərrə minəssəvə. فَتَخْتَفُهُ الطَّيْرُ Ya onu quş ovlayır. Hə? Təsəvvür elə gələn səmadan bir dənə çörək parçası atmışsan. Məsələn, vertolyotla gedirsən, hə? Təyyarə ilə gedirsən, oradan mümkün oldu. Dən məsələn də. İndi bəzi var da o hərbi vertolyota nə deyirlər Azərbaycan dilində? Hə, bilmirəm. Hə, yaxşı, helikopter. Hə. İndi bəziləri var da, məsələn, qapıları açıq olur, hə? Oradan bir dənə çörək məsələn atmışsan, çörək tikəsi atmışsan məsələn. O çörək tikəsi nə ola bilər? Ya onu yolda yerə gəlincə hansısa bir quş ovlayacaq, aparacaq. Hə? Yaxud da külək onu elə bir yerə aparacaq ki, o hissə olacaq. Belədir, belədir əzizlərim. Yaxşı, sən ki onu o niyyətlə atmışdın ki, məsələn aşağıda dostun gözləyirdi də ac idi. Atmışdın ki ona yetişsin. Yetişəcək ona. Onun aclığı aradan gedəcək, istifadə eləyəcək yoxsa yox. İndi misala bax. Və mən yüşrik billah, hər kəs Allah'a şərik qoşsa, fəkəənnəmə xərrə minəssəmə. Sanki o səmadan düşənə bənzəyir. Fətəxtəfuhu təyir. Ya onu quş götürəcək. O təhvi bihir rihu fi məkanin səhiq. Yaxud da külək onu aparacaq səhiq bir məkana. Səhiq nə deməkdir? Tərcümədə bunu yazırlar uzaq məkan. Amma uzaq deyir. Səhiq ərəb dilində suhq, yəni zərriyə deyərlər. Zərrə. Səhiq məkan o deməkdir ki, yəni onu elə bir uzaq yerə külək aparacaq ki, axırda o zərrələnəcək, tikələnəcək, yoxa çıxacaq. Odur mənası. Aynalı qardaşlar, deməli Allaha şərik qoşanı Allah kimə bənzədir? Nəyə bənzədir? Səmadan düşənə, sanki ya onu quş ovlayacaq, yəni aradan gedəcək, həlak olacaq, yaxud da külək onu elə bir yerə aparacaq ki, zərrəsi də qalmayacaq. Zərrəsi də qalmayacaq. Allah bizim aqibətimizi xeyr eləsin inşallah. Yaxşı. Bu barədə bütün bu dediklərimizdən keçən bəhsimizdə danışdıq və axırıncı budur bəhsimiz ki, bu ayədə möhkəm ip ki deyəndə Allah urvətul vüthqa, izah elədim keçən bəhsimizdə. Urva əslində hər hansı bir qabda, hər hansı bir qab, istər qazan olsun, istər hər hansı bir qabda, o bir yer olur ki, ondan yapışırsan, tutursan. Deyirəm, mən dedim onu sizə keçən dəstə, dedim ki, buna bizdə məsələn qulp deyirlər. Ərəbcə ona deyirlər urva. Vüthqa da möhkəm deməkdir, qadın cinsi. Əvsa kişi cinsidir, vüthqa qadın cinsində. Çünki urva sözü qadın cinsindədir. Əlbəttə, bu ərəbdənin qramatikasına bağlı. Urvatul vüthqa, yəni möhkəm ip. Burada urvatul vüthqa dedi Allah. Amma Al-İmran surəsində Allah tala buyurdu ki, فَاَعْتَسِمُ بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُ Hamılıqla Allah ipindən yapışın və heç vaxtı təfriqələrə bölünmür. Urvatul vüthqa, həblullah, demək olar ki, ikisi də bir mənadır. Yaxşı. Nədir bu urvatul vüthqa ki, hər kəs Allaha iman gətirsə, ondan yapışacaq. Ondan yapışdı, nicat tapacaq. Ondan yapışdı, hədəfə çatacaq. Ondan yapışdı, qayəyə yetişəcək, məqsədə çatacaq. Nədir o? Qeyd elədik ki, o Qur'an və Peyğəmbər və Ali Peyğəmbərdir. Əlbəttə, bəzi hədislərdə gəlib urvatul vüthqa, yəni
tevhid. Urvatul vuska yani din. Urvatul vuska yani Kur'an. Urvatul vuska yani ehl-i beyt. Urvatul... Burada ziddiyet var. Hayır, bayağı dedim size. Tefsir ayrı şeydir, tetbik ayrı bir şeydir. Urvatul vuska'nın manasını dedim. Yani o ki biz ondan yapışıp Allah'a çatabiliriz. İnsanı hedefine çatdırana deyirler, urvatul vuska, deyirler Allah'ın ipi. Ancak bu ip bir defa, bəli, tohid bizi Allah'a çatdırandır. Tohid olmasa bütün əməllər batildir. Evvelüddin, ma'rifetuhu, dinin əvvəli Allah tanımaqdır, Hazreti Ali Aleyhisselam buyurdu. Yaxşı, dinimiz bizi Allah'a çatdırır. Kur'an bizi Allah'a çatdırır. Peygamber ve Ali Peygamber bizi Allah. Bir neçə seçin hadis oxuyum, şirin hadisler. Kulağ asın buna. Görün ki bu. Tefsir var bizde. Kənzud. Elbette bu bizim kitablarımızdadır. Ehl-i Beyt Məktəbinin kitablarında. Tefsir Kənzud Dəqaiq. Kənzud Dəqaiq adında bir dana bizim tefsirimiz var. Onun birinci cildinde 612. sayfasında Davud ibn-i Kəsir nəql edir İmam Sadiq Aleyhisselam'dan. Buyurur ki, Qultu li Əbi Abdullah. Mən İmam Sadiq Aleyhisselam'a dedim. Əntumus salat fi kitabillah. Allah'ın kitabında namaz sizsiz. Geçen sualda İmam Sadiq deyir ki Allah'ın kitabında, yani Kur'an'da ki var namaz, o namaz sizsiz. Ağa buyurdu fəqal, ya Davud, ey Davud, nəhnu salat fi kitabillah. Bəli, Allah'ın kitabında namaz bizük. Və nəhnu zəkat, biz zəkatük. Və nəhnu ayat, biz ayələrük. Və nəhnu bəyinat, bəyinat da bizük. Yəni o möcüzələr, ayədə olan dəqiq məlumat, onlar da bizi. Və əduvuna fi kitabillah əl-fəhşai vəl-münkər. Allahın kitabında, Qur'anda bizim düşmənlərimizi Allah deyir, fəhşai vəl-münkər, yəni pis işlər. Vəl cibdi və tağut, Qur'anda cibd və tağut bizim düşmənlərimizdir. Nədir mənası biz namazı, biz zəkatı? Mənası odur ki, bəli, çünki bizimlə namaz, namaz olur, bizimlə zəkat, zəkat olur. Bizimlə həc, həc olur. Çünki düzgün namaz, düzgün oruz, düzgün zəkatı bizə kim çatdırır? Peyğəmbər və Ali Peyğəmbər çatdırır. Təfsir-ün Nuru Səqələyin. Bu da bizim təfsirimizdir. Birinci cildi 263. səhifəsində. Əlbəttə, bunlar ikisi də Kənzuldə Qayiq və Nuru Səqələyin. Peyğəmbər və Ali Peyğəmbərin hədisləri ilə təfsirdir. Hədis. Hər ayənin barəsində hədis varsa imamdan o hədisləri yazıblar. Bir neçə belə təfsirimiz var. Biri təfsir-ül burhandır. Əlbəttə, ən birinci təfsir-ül qummidir. Təfsir-ül burhandır. Təfsir-ül mənsub iləl İmam Həsən Əskəridir. Təfsir-ül kənzud dəqaiqdir. Təfsir-ül nuru səqələyindir. Təfsir-ül safidir və s. Bunlar bizim əhl-i beyt alimlərinin təfsiridir. Eyni zamanda əhl-i sünnə alimlərinin də hədislərlə təfsiri var. Məsələn, durar-ül mənsurdur suyutunun, təfsir təbəridir və s. Təfsir Sələbidir, bunlar hədislərlə olan təfsirdir. Daha sözü izah eləmir. Ayəni gətirir, ayənin barəsində hədisi gətirir və salam. Yəni bu qədər. Daha özü sözü izah eləsin, xırdalığına getsin, digər ayələrlə təfsir eləsin, yox. Onun işidir. Ancaq hədisi, ayəni yazır, ayənin aşağısında hədis varsa o hədisi yazır. Ay, nə oldu qardaşlarım? Buna deyirlər hədislə təfsir. Çünki Quranın neçə cür təfsiri var. Lap birinci dərsimizdə bunu izah eləmişik. Lap birinci 50 ders bundan qabaq izah eləmişik ki, Quranın neçə cür təfsiri var? Quranın Quranla təfsiri var, Quranın hədislərlə təfsiri var, Quranın bəlağat elmi əsasında və s. Yəni, o öz yerində deyil. Yaxşı. Nuru Səqələyinin birinci cildi 263-cü səhifəsində İmam Rıza aleyhissalamdan da hədis. İmam Rıza aleyhissalam öz atasından, yəni İmam Musa Kazımdan, o öz atasından ta Həzrəti Əli aleyhissalama gəlir çıxır. Qala Rəsulullah, Həzrəti Əli buyurdu. Qala Rəsulullah sallallahu aleyhi və aleyh. Allahın Rəsulü, Peyğəmbər salavatullah aleyhi və aleyh buyurdu. Mən əhəbbə ən yərkəbə səfinətən nəcah və yəstəmsikə bil urvətil vufqa və yəətəsimə bihəblillahil mətin. Qulaq az. Çox mühüm hədisdir. Buyurur ki, Peyğəmbər, Həzrəti Əli buyurur ki, Peyğəmbər salavatullah buyurdu. Hər kəs istəyir ki, nicat gəmisinə süvar olsun, nicat gəmisinə minsun. Hər kəs istəsə ki, urvətül vüsqadan yapışsın. Hər kəs istəsə ki, Allahın mühkəm ipindən yapışsın. Ha, hər kəs istəsə neynəsin? Fəliyuvali əliyyən bə'di.
Məndən sonra əlini Mövla bilsin. Məndən sonra əlini rəhbər bilsin. Vəl yuadi əduvvəh və onun düşməni ilə düşmən olsun. Vəl yətəmmu bil əimmətil hudat min vuldihi və onun övladlarından, Həzrət Əlinin övladlarından olan imamları imam bilsin. Nuru Səqəliyyənin 1-ci cildi 263-cü səhifə. Əlbəttə, bir də yeri gəlmişdən sizə bir nöqtə deyim. Ola bilsin ki, bəziləri, əgər alim olsa, əlbəttə bu cahil nadanların xəbəri yoxdur belə şeylərdən, birdən alim olsa sizə belə bir irad eləyər. Deyər ki, bəs Həzrəti Əli əleyhissalam, axı bizim hədis elmində belə bir şey var. Bir insan özü barəsində, öz mədhi barəsində bir hədis nəql eləsə, o zaman o hədis zəif sayılır. Bu qaydanı yaddan saxlayın. Əlbəttə, bunun da məzhəbi yoxdur. Bu qaydanın məzhəbi yoxdur. Bu qayda filan məzhəbindir, filan məzhəbindir. Yox, ümumi bir qaydadır. Ümumi bir hədis elmində qaydadır. Cərh və təədil elmində qaydadır ki, mən bir hədis deyirəm, özüm barəmdə. Məsələn, mən sizə deyirəm ki, filan kəs dedi ki, Rəşid çox yaxşı adamdır. Mən bunu ki, özüm deyirəm öz baramda, bu hədis qəbul olunmur. Bu qayda bizə harada lazım olur? Harada lazım olur? Əşərə mübəşşərə hədisində. O ki, əziz qardaşlarımız deyirlər ki, Peyğəmbər salavatullah buyurub ki, 10 nəfər öz sağlığında cənnətlə müjdələnib. Əbu Bəkir, Ömər, Osman, Təlhə, Zübeyir, Abdurrahman, İbni Of, Əli və s. Bu hədisin zəif olmasına ən böyük dəlil nədir? Ən böyük dəlil budur ki, çünki bu hədis iki yolundan gəlib, yəni iki nəfər Peyğəmbərdən nəql eləyib, daha doğrusu Peyğəmbərə nisbət verib, onlardan biri Abdurrahman İbni Ofdur, o birisinin adı yadımdan çıxıb, gələn dəstə deyəcəm inşallah. Yadıma salın. Onların ikisinin də adı həmin 10 nəfərin içindədir. Fikir verdiniz, nə demək istəyirəm? Yəni, Əbdürrəhman İbni Of deyir ki, Peyğəmbər salavatullah buyurdu ki, 10 nəfər cənnətliydir, filan, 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 biri də mən. Bu hədis düşür, yoxsa düşmür? Qayda dediyimiz qaydaya görə düşür. Əlbəttə, başqa dəlilimiz də var. Çünki 10 nəfərin içində Əli var, Təlhə var, Zübeyir var. Təlhə Həzrət Əli ilə vuruşan yerdə dünyasını dəyişib. Cəməl döyüşü. Təlhə bir tərəfdə idi, Həzrət Əli ilə vuruşurdu. Həmən döyüşdə Təlhə öldürülüb. Necə olur ki, iki tərəf döyüşür bir-biri ilə, ikisi də cənnətli olur. İndi əlbəttə, əziz qardaşlarımızın bir dənə böyük məbnəsi var. Məbnə yəni qaydaları, yəni söykənən qaydaları var ki, onlar deyirlər ki, bəli, iştihad eləyib, uzağı xəta eləyib. Onun iştihadı idi, rəyi idi, bu qənaata gəlmişdi. Ona görə xəta eləyib. Kim də iştihad eləsə, doğru olsa iki savabı var, xəta eləsə bir savabı var. Həzrət Əlinin cəməl döyüşdə iki savabı vardı, çünki doğru idi, iştihadı doğru idi. Təlhə ilə Zübeyrin də bir savabı var, çünki iştihad eləmişdilər, xəta eləmişdilər. Ona görə bir savab olan da cənnətə girir, iki savab olan da cənnətə girir. Bunun üzərində qurublar, bütün bu məsələləri. Aydın oldu, əzizlərim, qardaşlarım, məsələ. Mühüm məsələdir. Yaxşı, indi biri həmən o iradı bizə eləyər. Deyər, sən deyirsən ki, İmam Rıza atasından, o da atalarından, o da Həzrət Əlidən. Həzrət Əli buyurur ki, Rəsulullah buyurdu ki, hər kəs istəsə möhkəm ipdən yapışsın, nicat gəmisində minsin, urvətul vüsqadan tutsun. Neynə məlidir? Fəl-yuvali Əliyyən. Həzrət Əlini Mövla bilməlidir. Biri deyə, yaxşı, Əli bunu deyir axı özü barəsində. Bəs buna nə deyirsən? Nə cavab veriyor ona? Deyirik ki, qulaq asın bu cavaba. Deyirik ki, çünki bizim xaricdən, xaric yəni bu hədistən kənar dəlilimiz var ki, Əli məsumdur. Əbdürrəhman İbni Of üçün belə dəlilim varsa, qoy ortaya. Aydın oldu, qardaşlarım? Bax, elm budur. Elm budur. Belə öyrənin dini. Çünki bizim Qur'an-ı Kerimdə təthir ayəsi ilə ispat edirik ki, Həzrət Əli Salam, Ulul Əmr ayəsi ilə ispat edir ki, Əli,
Bir dən tətir ayası deyil, bəziləri sevinir. Tətir ayasını görür, bir iki dənə irad gətirir, sevinir ki, hə, mən Əhl-i Beyt məktəbin darmadağını elədim. Niyə? Çünki, yox qardaş, bir dənə o deyil ki, hələ ondan, əlbəttə heç ona bütün iradlara da cavab verir öz yerində. Mən demişəm, 4 saat danışmışam Əhl-i Beyt təfsiri, bu təfsir dərslərinin içində baxa bilərsiniz, müraciət eləyə bilərsiniz. 4 dərs. İradlara da cavab veririk, amma laf tutaq ki, bir nəfər əhli tətxir ayəsi barəsində, əhli beytin paşlığı ayəsi barəsində bir irada cavab verə bilmədi. Ondan əhli beyt məktəbi aradan gedə, xeyr, çünki bizim imamlarımızın məsumluğun təkbir o dəlilinlə ispat eləməmişik ki, biz həm əqli, həm müxtəlif Quran ayələri ilə biz onu ispat eləmişik. Yaxşı. Ona görə bu irad Həzrət Əli üçün gəlməz, İmam Həsən üçün gəlməz, İmam Hüseyn üçün gəlməz. Niyə görə? Çünki o deyilən hədisin kənarında bizim möhkəm və yəqini dəlilimiz var. Həm Qurandan, həm əqli dəlillərimiz var ki, onlar məsumdur. Məsumdursa, deməli, işlər özü barəsində desin, istər digərinin barəsində sözündə xəta olmaz, səhv olmaz. Yəni, başqa sözlə, başqa ifadə, üçüncü ifadə ilə deyirəm. Biz bu hədisi ona görə qəbul eləmirik ki, bunu əli öz barəsində deyirik. Ona görə qəbul edirik ki, Həzrət Əli əleyhissalam məsumdur, məsum olduğuna görə biz onu qəbul edirik. Yaxşı. Deməli, əzizlərim, bura qədər bizə aydın oldu ki, əlbəttə biz müxtəsər elədik, ya, müxtəsər, qısa elədik ki, bunu tamamlayaq inşallah. La ikrahə fiddin ayəsi, yəni Bəqara surəsinin 256-cı ayəsi bizə açıq-aşkar öyrədir ki, bizim vəzifəmiz istər alim olsun, istər adi müsəlman olsun, bizim vəzifəmiz insanlara dinin gözəllikləri çatdırmaqdır. Dinin gözü. Bu barədə Quranda kifayət qədər ayə var. Yasin surəsi 17-ci ayədə. Və mə əleyna illəl bəlağul mubin. Allah buyurur ki, ya Rəsulallah, deyinən ki, və mə əleyna bizə vacib olan yalnız və yalnız açıq aşkar çatdırmaqdır. Maidə surəsi 99. Mə ələr rəsuli illəl bəlağ. Peyğəmbərə vacib olan yalnız və yalnız çatdırmaqdır. Nəhl surəsi 82-ci ayə. Fəin təvəlləv, əgər onlar arxa çevirsə, fəinnəmə əleykəl bəlağul mubin. Yalnız və yalnız sənə vacib olan, ya Rasulallah, açıq aşkar çatdırmaqdır. Arxa çevirlə, qoy çevirsinlər, sənə çatdırmaq idi, sən çatdır yenə. İman gətirər, əlhamdülillah, gətirməz, özü bilər. Zariyat surəsi 55-ci ayə. Və zəkkir, xatırlat, ya Rasulallah, fəinnəz zikra tənfəul müminin. Həqiqətən xatırlatmaq müminlərə fayda verər. Yəni, ya Rasulallah, sən çatdır, xatırlat, yada sal yenə. Daha iman gətirmək onun işidir, onun vəzifəsidir. Mən zorla insanlara iman gətirməməliyəm. Mən insanlara çatdırmalıyam. Xaşiyyə surəsi 21-ci ayə. Biləm, qeyd edə bilirsiniz, yoxsa yox. Fəzəkkir innəmə əntə müzəkkir. Xatırlat, ya Rasulallah, həqiqətən sən xatırladansan. Xatırlat, ya Rasulallah, yalnız və yalnız sən xatırladansan. Fikir verdiniz, bu yalnız və yalnız həsr hamısında var ayələrdə. İstər və mə əleynə illəl bələ, Yasin surəsi 17-də də var. Yalnız və yalnız mənə vacib olan açıq-aşkar çatdırmaqdır. Yalnız və yalnız Peyğəmbərə vacib olan çatdırmaqdır. Yalnız və yalnız sənə vacib olan Allah buyuruyor çatdırmaqdır açıq-aşkar və xatırlat ki, yalnız və yalnız sən xatırladansan, sən xatırladansan. Yaxşı, bu ayə ilə bizim qaldı axırıncı bəhsimiz. Və axırıncıdan əvvəl bir dənə də bəhsimiz qalıb ki, ayədə Allah təala buyurur ki, hər kəs Allaha iman gətirsə, urvətul vüsqadən, möhkəm ipdən, möhkəm qulpdan, urvədən yapışıb. Niyə demədi urvələrdən yapışıb? Axı, Quran Peyğəmbər və Ali Peyğəmbər olanda cəm olur, cəm olmur. Bəs Allah deyir, urvə tək deyir axı. Niyə Allah Ali İmran surəsində buyurur ki, وَعْتَسِمُ بِحَبْلِ اللّٰهِ Allah ipindən yapışın. Demir, Allah iplərindən yapışın. Nə üçün? Çünki Quran və Peyğəmbər, Ali Peyğəmbər birdir, cəm deyir ki, ortada cəmlik yoxdur ki, harada cəmlik? Sadəcə olaraq biri kitabdır, biri
insandır, biri canlı. Ona görə mən keçən dərsimizdə nə dedim? Dedim o insanlar ki, deyiblər ki, bizə Allahın Qur'anı bəsdir, kitab bəsdir. Biz də deyirik ki, bizə Allahın kitabı bəsdir. Biz də bunu deyirik. Amma fərqi nədədir? Fərqi ondadır ki, biz deyirik ki, elə Peyğəmbər və Ali Peyğəmbər elə Allahın kitabıdır. Canlı kitabıdır. Həmən bu, yaxşı biri deyir, buna sənin dəllin var, deyirəm bəli. Dəllim hədis-i səqiləyin. Mən siz üçün, keçən bəsdə dəstə danışdım, daha qayıtmıram. Mutavatir hədisdir, 30-dan yuxarı səhabə nəql eləyib, Səhih Buxaridən başqa bütün 5 əli sünnənin mötəbər hədis kitabları nəql eləyib. Mən siz üçün 2 ağır əmanət qoyub gedirəm, Allahın kitabı və əhl-i beytim. Sonra nə buyurdu? Lən yəftəriqa hətta yərida əleyyə xoğuz. Lən yəftəriqa. Əbədi olaraq onlar bir-birindən ayrılmaz. Yaxşı, Qur'an və əhl-i beyt bir-birindən ayrılmaz nə deməkdir? Bir-birini tamamilə. Yəni, əhl-i beytin buyurduğu əməli tamamilə Qur'andır. Qur'an onlarda canlanır. Peyğəmbər sallallahu əleyhi və səlləm. Ona görə Allah Teala deyir ki, urvetul vusqa tək deyib, möhkəm ip demir iplər. Çünki ortada iplər yoxdur. Haq bir dənədir. Ona görə Cavadi Amilini Allah hifz eləsin, onun təfsirində gözəl bir söz var. Buyurur ki, çünki Allahın kitabı Qur'an-ı Kerim, Peyğəmbər və Ali Peyğəmbərsiz, sanki ona bənzəyir ki, bir kitab mənə vermisən, amma kitabda sətir yoxdur. Yəni, yazı yoxdur. Kitabın biduni sütur. Kitabdır, yazısız bir dən kitab vermisən mənə, qəşən ciltdə düzətmisən, gözəl ciltdə düzətmisən ona, bəzəyli cild eləmisən, amma ortasında heç bir yazı düşməyib. 300 səhifə verirsən mənə, sən gələ bu kitabı, sənə hədiyə verirəm. Mən də baxıram, görəm, ağabbaq, o kitabdır yoxsa albomdur. O albomdur, gelib şəkil yapışdırarsan onu. Ona görə kitab, Qur'an-ı Kerim, həqiqi mənası hardadır? Peyğəmbər və Ali Peyğəmbərdədir ki, onlar Qur'an-ı Kerimin həqiqətini bizə çatdırıblar. Əlbəttə var bəzi sözlər. Yaxşı. Axırıncı mətləb və bundan da 256-cı ayəni tamamlayırıq. İnşallah gələn bəhsimizdə 257-ci ayə başlayacaq. Axırıncı Əvət Ökürsünün sonuncu ayəsi. Ayənin sonunda Allah buyurur ki, Vallahu səmi'ul Əlim, Allah eşidən və biləndir. Keçən bəhslərimizdə demişəm ki, Qur'an qaydalarından biri də budur ki, ayələrin sonunda olan Allahın sifətləri ilə ayənin məzmunu arasında əlaqə var. Heç vaxtı görmərsiniz ki, Allah Teala ayənin əvvəlində cihaddan, döyüşdən və s. danışsın, axırda gəlsin desin ki, Allah bağışlayan və rəhimlidir. Heç vaxtı da görmərsən ki, Allah cənnətdən danışsın, cənnət neymətlərindən danışsın, ayənin sonunda desin ki, Allah şiddətli əzabı var. Fikir verdiniz nə deyirəm? Ayənin, bu bir dən qaydadır. Bu, Qur'anın Qur'an qaydalarından biridir. Ona görə bu ayənin də sonunda Vəllahu səmi'ul əlim, Allah eşidəndir və biləndir, yəni iki sifəti ilə, iki zati sifəti ilə. Allah eşidən, səmi' eşidəndir, əlim biləndir. Allahın eşitmə və bilmə sifətləri zati sifətdir, yoxsa feyli sifət? Zati sifətdir. Yaxşı, soruşun məndən, zati sifət nədir, feyli sifət nədir? Keçən bəstərdə izah eləmişəm, amma əziz qardaşlarım çoxu iştirak eləmir. Ona görə təzədən deyirəm, yadınızda qalsın, hardan ayıraq ki, bu sifət zati sifətdir, yoxsa bu feyli sifət? Bu, bizə gəlib çatan ilk dəfə bu dediyim meyarı Məhəmməd İbni Yaqub Kuleyni verib. Kafi kitabını toplayan. Bizim əlimizə ilk çatan odur. İndi ondan qabaq olub, gəlib çatmayıb, onu bilmirəm. Amma ilk dəfə bunu, bu meyarı, bu ölçünü Allahın zati sifətləri və feyli sifətlərinin bölümün bizə gəlib çatan kimdir? Kuleynidir. Allah rəhmət eləsin. Allah ondan razı olsun. Kuleyni belə də yazıb və düzgün də yazıb, Allah onu rəhmət eləsin. Deyib ki, Allahın zatı və feli, Allahın bəzi sifətləri var ki, o sifətin ziddi ilə Allahı vəsf eləyə bilmirsən, heç vaxt. O sifətlə sifətləndirirsən, ziddin Allaha nisbət. Amma bəzi sifətlər var ki, o sifətin özü ilə də vəsf olur ziddi ilə də. Necə? Allah filan kəsə ruzi verdi, filan kəsə ruzi
verme. Allah ruzi verme sifəti ilə sifətləndi, həm onun ziddi ilə də sifətləndi. Allah filan kəsə övlad xəlq elədi, yaratdı, filan kəsə üçün yaratdı. Allah filan kəsə öldürdü, filan kəsə öldürmədi, diriltdi və diriltmədi. Görürsən, həm özü ilə, həm ziddi ilə vəsf olur. Amma Allahın bəzi sifətləri var ki, onun ziddi ilə vəsf elə bilmirsən. Allah biləndir. Deyə bilərsən ki, əstəğfirullah, nəuzubillah, Allah filan kəsi biləndir, filan kəsi bilməyəndir. Heç vaxt. Allah qadirdir. Deyə bilərsən ki, nəyəsə qüdrəti var, nəyəsə əstəğfirullah, nəuzubillah. Allah eşidəndir. Əksindən deyə bilərsən Allaha. Allah görəndir. Əksin deyə bilərsən. Allah həyat sahibidir, həydir. Əksin deyə bilərsən. Deməli, Allahın zatı sifətləri hansı oldu? Elm sifəti, qüdrət sifəti, həyat sifəti, eşitmə və görmə, bunlar zati sifətlərdir. Amma ruzi verəndir, xəlq edəndir, öldürəndir, dirildəndir, bağışlayandır və s. bunlar mehribandır. Allah möminə mehribandır, zalıma mehribandır. Həm sifətlə sifətləndi, həm bunun ziddiyinə sifətləndi. Allah möminə rəhmədəndir, zalıma rəhm eləməyən. Həm rəhm sifəti ilə hansı sifət oldu? İmtihanda gələcək inşallah. Sifətlər yazılacaq, deyin, hansı zatı sifətdə, hansı feyli sifətdə və niyə? Və niyə? Çünki boş tapmaca kimi olmasın. Düz çıxdı, düz çıxdı da. Testi vurdum, birdən düz çıxdı. Yox, və niyə? Nə üçün? İzah elə. Əlbəttə, Molla Sədra irad edib Kuleyninin bu işqalına filan da o kəlam bəhsi, əgər günlərin birində kəlam bəhsi, əqaid elmindən dərsimiz olsa, orada bunları mən sizin geniş izah eləyərəm. Allah Taala ayət-i kürsünü, mən bilirsiniz də söz vermişəm ki, o elmlərdən təfsirlə bağlı olanda, ayə ilə bağlı olanda bir az deyirəm. Çünki bizim bəhsimiz təfsirdir, bizim bəhsimiz əqaid, kəlam, fiqdür ki, biz o bəhsləri burada geniş açaq. Amma ayə ilə bağlı olanda müəyyən qədər deyilir ki, o ayənin mənası tam aydın olsun. Allah Taala buyurur ki, ayənin sonunda Vəllahu Səmiul Əlim, Allah eşidən və biləndir. İki zatı sifəti ilə özünü sifətləndirir. Nə əlaqəsi var bu iki sifətin ayənin məzmunu ilə? Bəli, çünki ayənin əvvəlində necə başlamışdı? La ikraha fiddin, dində məcburiyyət yoxdur. Çünki artıq rüşdlə qəy bir-birindən ayrılıb, həqlə batil bir-birindən ayrılıb. Yaxşı, Allah eşidəndir və biləndir. Allah bilir kim rüşdədir, Allah bilir kim qəydədir. Allah bilir kim hidayətdədir, Allah bilir kim azğınlıqdadır. Ona görə dində məcburiyyət yoxdur. Ayənin məzmunu ilə də əlaqəsi var. İnşallah bu qədər kifayətlənirik. Allahın izni ilə gələn bəhsimizdən Bəqara surəsinin 257-ci ayəsi, yəni ayət-i kürsünün sonuncu ayəsi inşallah bəhs eləyərik. Allahın izni ilə indi o tamamlanandan sonra baxarıq ki, hansı bəhsindən davam eləyək, yaxud elə əvvəldən başlayıb, daha Fatihə surəsini demişik, elə Bəqara surəsinin əvvəlindən başlayıb gələk. İndi bu barədə inşallah fikirləşərik, o vaxtı qərar verərik. Allahın vəzifəsinə cəlalını Allah bizi Qurandan və Peyğəmbər və Ali Peyğəmbərdən ayrı salmasın inşallah. Amin. Salavat zikr eləyəm. Amin.